Salam hörmətli izləyicilər. Azərbaycan hökuməti öz vətəndaşın qayğısına qalmağa davam edir. Biz hal-hazırda Sovetsiyadayıq və gördüyünüz bu ərazidə 1993-cü ildə Cəbrayıldan məcburi köçkün düşmüş bir ailə yaşamışdı. Onlar o illər məcbur olub Cəbrayılı tərk ediblər və həmin ailə öz halal pulla bu ərazidə bir kiçik ev almışdı. Oğlumun elə bir ki evidir. Oğluma almışdıq. 4 il oğlum yaşayır. 4 ildən sonra biz gəlib onun yanında sığınmışıq. 24 ildə də biz yaşayırdıq orada. Və o 4 il orada yaşayıb, kimsə də ona gəlib deməyib ki, sən burada niyə yaşayırsan? 93-cü ildə də biz Cəbrayıl rayonu işğal olunduqdan sonra biz gəldik qardaşımın yaşadığı mənzili orada məskunlaşdıq. Və həmin ailə illərdir bax bu ərazidə özlərinə yeni yurt qurmuşdular. Və Sovetskiyə başlayan məlum o söküntülər, təsəvvür eləyin, Cəbrayılda məcburi köçkün düşmüş bir ailəni bu Azərbaycan hökuməti bir daha məcbur edib ki, doğma yurtdan köçkün düşsünlər. Yerli icra nümayəndələri bu ailəyə heç bir təzminat ödəməyərək, polisin köməyi ilə onları bu evdən qovublar və atıblar küçələrə. Deməli, bunlar 43.500 manat, 3.000-i də hətta çıxsa, 40.000-in yerinə, bunlar mənə minnətlə 25.000 manat pul təklif edirdilər. Mən bundan qəti şəkildə imtina elədim. Yasama rayoncura başçı İbrahim Mehdiyev dedi ki, açıq şəkildə məni hədələdi. Dedi ki, əgər bu pulu götürməsəniz 25.000 manatı, biz 10.000 manatı da kəsəcəyik, yəni 15.000-dən sizin evinizi uçurdacaq. Bax, bunu açıq tekstindən dedi mənə. İbrahimin qabağına keçdim, dedim mən səndən böyüyəm. Sən indi maddi görüm, 15.000-dən sən oğluna, qızına ev ala bilərsən, o maaş cavab vermədi. Elə gəl, 25.000-i götürməsən, 15.000-dən ev uçurdacaq. Mən də bundan qəti şəkildə imtina elədim və dedim ki, ermənilər bizi 93-cü ildə evimizdən, eşiyimizdən, yurdumuzdan didərdin sağlıqlar. Bugün də siz eyni hərəkəti təkrarlamaq istəyirsiniz. Və ən dəhşətlisi odur ki, təsəvvür edin, bu ailə həm ermənilərin işğal nəticəsində evdən köçkün düşüblər, həm də öz Azərbaycan hökumətin səyi nəticəsində öz evlərindən köçkün düşüblər. Sonra biz girdik içəri, içəri girəndən sonra başladı, o əmr verdi ki, sökün. Sifdə biz qapını bağladıq içəridə oğlumuna. Sifdə başladı hamamla. Hamamın da arxasında kladovkamız vardı. Nə şeyim vardı hamısı çöldə, hamamda. Hamamı dağıtdı, dağdandan sonra dedi ki, çıxın çölə. Biz çıxmadıq. Elə ana bala içəridə. Sonra pəncərəni sındırdılar. Milislər girdi, qapımızı sındırdılar, pəncərəmizi sındırdılar, lomla. Girdilər içəri, sifdə oğlunun qolundan tutdular, çıxartdılar, apardılar. Ondan sonra da məni milislər qolundan tutdu, çıxartdı çölə. Mən qaldım, mənə dedilər ki, bəs oğlumu apardılar bölməyə. Mən heç nəyə fikir vermədim. Elə canım qaldı oğlumun yanında. Dedilər ki, bıraxacaq, xala bıraxacaq. Evi dağdandan qutarandan sonra heç mən səmtə getmədim. Bütün fəhlələr hamısı evimizi dağıtdı. Nəyimi oğurlayıblar, hər şeyimi oğurlayıblar. Simavarımı göydə fəhlələr bir-birinə tullayıb qoymuşlar qırağa. Pulum qalıb evdə. Uşaqlarımın adını aldığım qızıllar qalıb evdə. Necə olubdu? Allah bilir. Polislər girdilər araya, məni qucaqladılar. Ondan sonra İbrahim Mehdiyevin göstərişi ilə məni polis apardılar və daha sonra mənə Yasama rayon məhkəməsi 5 tutqə həbs cəzası verdi. Elə mən dünyada inanmazdım ki, qaçqının evi o fasonda ağalırdız. Həmişə zaten Əli Həsənov danışır ki, qaçqının evi, malı, mülkü qalıbdır rayonda, hamısı belə hörmət elədilər bizə.
Dünyanın heç bir yerində bu qədər və bu dərəcədə haqsızlıq yoxdur. Bir vətəndaşın evini söküb başına uçurdurlar və ona heç bir maddi təzminat da ödənilmir. O pulu da siz şəxsi cibinizdən vermirsiniz. O pulu mənə dövlət verir. Mənə qayıtdı ki, sən böyük-böyük danışırsan. Bak, necə var? Söz və söz çatdırırım. Dedi, sən böyük-böyük danışırsan. Dedim, Cavanşir müəllim, biraz diqqətli olun. Mən böyük-böyük danışmıram. Siz də bir şəxsiyyətsiniz, mən də bir şəxsiyyətim. Cavanşir Yusuf mənə o sözləri sorub, dedi ki, başından böyük danışma. Bak bu şəkildə, başından böyük danışma. Dedim, başından böyük özün danışırsan, sən kimsən mənə təqdir edirsən. Bunu deyəndən sonra Cavanşir Yusuf mənə yumruq atdı. Maliyyə Nazirliyinin böyük idarə rəisi vətəndaşa qapısının ağzında yumruq atdı. Fiziki güc tətbiq edib. Mən özüm müharibə veteranıyam. Yəni, torpaqlarımız uğrunda vuruşmuşam. Bunu mən kiməsə minnət üçün demirəm. Bizim hər birimizin borcudur bunu eləmək. Amma biz orada döyüşəndə bilmirəm, Cavanşir Yusuf kimlər hansı kök-köstə gizlənmişdilər. Bugün gəlib bir müharibə veteranının, bir məcburi köçkünün evini başına uçurdurlar. Mən bir dəqiqə də qorxmamışam o döyüşlərdə, qorxusu keçirməmişəm. Amma bu məmurlarla döyüşdə mən qorxusu keçirməyə məcburam. Çünki bunlar qeyri-bərabər döyüşdür. Bunlar elə vasitələrdən istifadə edirlər ki, polis, məhkəmə və dövlətin bunlara, insanlara xidmət üçün verdikləri vəzifə səlahiyyətlərindən bunlar su istifadə edirlər. Amma bunlar mənim evimi dağıtdılar, başıma uçurdular. İndi qalmışam qapılarda. Nə deyim bu vəhşilərə, nə deyim, vəhşilərə nə deyim? Hal-hazırda harada yaşayırsınız? Hal-hazırda harada yaşayırsınız? Hal-hazırda Binəqədidə qohumumuz evi var, orada yaşayırıq. Burada məskunlaşmışıq. Elə belə də qonaq kimi, də qonaq kimi orada qalırıq. Gedib harici vətəndaşların qayğısına qalırlar, onların hesabını ödürlər, onlara bütün şərait yaradırlar. Amma öz vətəndaşına verdiyi qayğı hal-hazırda göz önündədir. Evi uçurdublar. Deməli, həmin ailənin bəzi üzvlərinə həbs cəzası veriblər.